O insanlardakı insult olur. O insanların çoxusu elə yüksək xolesterindən və xolesterin sələflərinin çoxluğundan əziyyət çəkir. 2 kilo limon götürürsünüz, 1 kilosun qabığını soyub atırsınız, qabığını atırsınız. 1 kilosu isə qabıqlı, ət maşından hamısını keçirirsiniz. 500 qram sarımsaq və ət maşından keçirirsiniz. 500 qram təzə zəncəfil, bunu da qabığın soyundan sonra ət maşından keçirirsiniz. Onların hamısını bir-birinə qarışdırırsınız, qoyuşu soyuducuya bir həftə qalır. O bir həftə ərzində gündə 2 dəfə, 3 dəfə qarışdırmaq lazımdır. Bir həftədən sonra onu götürürsünüz, 4-5 qat tənzifdən süzürsünüz. O olan cecəsini atmışsınız. O cecənin üzərinə təzədən 1 litr su əlavə edirsiniz. Siz yenə bir 5 dəqiqə qaynadırsınız. Ondan sonra yenə onu süzürsünüz və əvvəl süzülmüş o şirə ilə birlikdə bitişdi qarışdırırsınız. Qoşu soyuducuda durur. Gündə 3 dəfə yeməkdən əvvəl bir xörək qaşığı bundan yarım stəkan suya qarışdırıb içirsiniz. Bu bütün yüksəlmiş xolesterini aşağı salır, damarları elastikləşdirir, insanı insult olmaqdan qoruyur.